Salam, bu gün mən sizə ədədin bölənləri və sadə vuruqları, müxtəlif sadə vuruqlar haqqında danışacağam. Biz 5-ci sinifdən 240 ədədinin natural bölənlərini tapma qaydasını göy qurşağı üsulu ilə öyrənmişdik. Deməli, əvvəlcə başlayıram ki, 240 hansı ədədə bölünür? 1-ə bölünür, 2-yə bölünür, 3-ə bölünür, 4-ə bölünür, 5-ə bölünür. Yəni bu bölmə əməllərini bilərək bunları yoxlamaq olar ta o qədər vaxta qədər yoxlayıram ki, bu iki dənə ədədi bir-birinə vuranda 240 eləsin. Məsəl üçün burada 8-i 10-a vursam 240 eləmir. 10-u 12-yə vursam 240 eləmir, amma 15-i 16-ya vurduğuma görə vuranda daha doğru 240 elədiyinə görə deməli tən ortuya çatmışam, yəni siyahının tən ortasına çatmışam. İndi bundan 16-dan sonraki ədədi tapmaq üçün 240-ı 12-yə bölürəm. Sonra 240-ı 10-a bölürəm, bunu tapıram. 240-ı 8-ə bölürəm, bunu tapıram. Bu qaydığı ilə 240-ın natural bölən natural ədədə bölünən hansı natural ədədə bölünürsə onları yazdım. İndi buları yazmamışdan sayını necə hesablamaq olar? İndi burada bir neçə dənə sualımız var. Əvvəlcə 240-ı sadə vuruqlarına ayırdım. Sadə vuruqlarına ayrılandan sonra gördüm ki, 2-dən 4 dənədir, 3-dən 1 dənədir, 5-dən də 1 dənədir. Bunu sadə vuruqlarına ayrılandan sonra suallara cavab verək. Neçə dənə sadə vuruğu var? Yəni sadə vuruğu ayıranda neçədən olur? 1 2 3 4 5 6 dənə. Və yaxud da ki, burdakı dərəcələri topluyuram. 4^1 + 1^1 = 6 dənə sadə vuruğumuz var. Müxtəlif sadə vuruq. Müxtəlif sadə vuruqlar 2, 3 və 5 olduğu üçün 3 dənədir. Deməli, neçə dənədir müxtəlif sadə vuruğumuz 3 dənədir. Sadə bölən sözü ilə müxtəlif sadə vuruq sözlərinin cavabları eynidir. Sadə bölən o deməkdir ki, 240 hansı sadə ədədlərə bölünür? Baxın, sadə ədədlərə nəyə bölünür? 2-yə bölünür, 3-ə bölünür, bir də 5-ə bölünür. Deməli, sadə bölənləri bunların hansıdır? 2-dir, 3-dür və 5-dir. Nəticə də olur neçə dənə? 3 dənə. Natural bölənlərini tapmaq üçün, natural bölənlərini tapmaq üçün burdakı sadə vuruqların dərəcələrinin üzərinə bir-bir gələrək bir-birinə vurmaq lazımdır. Deməli, natural bölənlərini tapmaq üçün 4-ün üstünə bir gəlirəm, 1-in üstünə bir gəlirəm bir dənə də birin üstünə bir gəlirəm. Ağlanan cavabları bir-birinə vurmalıyam. 5-i vururam 2-yə, onu da 2-yə. Hamsı bir yerdə eləyir. 4 20. 20 dənə. Natural böləni 20 dənədir. Yəni burada yazdığım ədədlərin hamısının sayı 20 dənədir. İndi mürəkkəb bölənləri tapmaq üçün nə etmək lazımdır? Deməli bütün natural bölənlər natural bölənlərinin sayı bərabərdir. Sadə bölənlərin sayı sadə bölən + mürəkkəb bölənlər bölən və bir dənə də üstəgə 1 yazıram. Niyə? Çünki bax burada sadələr hansıları idi? Bayaq yazmışdım. 2, 3, 5. Yerdə qalanların hamısı mürəkkəbdir və bir də bir nə də 1-ə bölünür. 1 nə sadədir, nə mürəkkəbdir. Ona görə də natural bölənlərinin sayı sadə bölənlərin sayı ilə mürəkkəb bölənlərin sayının cəminin üzərinə 1-i əlavə etməklə alınır. Onda burada mən mürəkkəb bölənləri tapmaq üçün mürəkkəb böləni tapmaq üçün natural bölənləndən natural bölənləndən sadəni sayını və 1-i çıxmalıyam. İndi mürəkkəb bölənləri tapmaq üçün natural bölənləri tapmışdım. Neçə dənədir? 20 dənə. Çıxılsın. Sadə bölən neçə dənə idi? 3 dənə. Və bunun da 1-i çıxanda 20-dən 4 çıxanda qalır 16 dənədə mürəkkəb bölənmiz. Bu oldu natural ədədin bölənlərinin sayının tapılması qaydaları. Sağ olun.